Energetika naziri Pərviz Şahbazovla İranın energetika naziri Reza Ardakanyan arasında video formatda görüş keçirilib. Görüşdə elektroenergetika sahəsində iki tərəfli və üç tərəfli əməkdaşlıq gündəliyinə daxil olan məsələlər müzakirə edilib. Energetika naziri Pərviz Şahbazov elektroenergetika sahəsində hazırda İranla birgə həyata keçirilən layihələr üzrə görülən işlər və növbəti icra prosesləri ilə bağlı mövqeyini diqqətə çatdırıb. Azərenerji açıq səhmdar cəmiyyəti ilə İranın Tavanir şirkəti arasında imzalanmış elektrik enerjisinin alıq-satq müqaviləsinin müddətinin 2020-ci ilədək uzadılmasını bu sahədə əməkdaşlığı dəstəkləyən addım kimi qiymətləndirib. Görüşdə Xudafərrin və Qız Qalası hidroqovşaqları və suelektrik stansiyaları eləcə də Ordubat suelektrik stansiyası layihələrinin icra vəziyyəti müzakirə edildi. Bu layihələr üzrə işlərin sürətləndirilməsinin vacibli vurğulandı. Müvafiq texniki komissiyaların iclaslarının yaxın vaxtlarda keçirilməsi qərarı alınıb. İranla sərhəd ərazidə elektrik enerji stansiyalarının tikintisi layihəsi ilə bağlı da müzakirələr aparılıb. Rusiya, Azərbaycan, İran enerji dəhlizinin yaradılmasının hər iki ölkə üçün əhəmiyyəti qeyd edilib. Bildirilib ki, Azərbaycan, İran və Rusiyanın elektrik şəbəkələrinin əlaqələndirilməsi üzrə texniki iqtisadi əsaslandırmanın konsalting və mühəndislik şirkətləri tərəfindən hazırlanmasına dair hər üç ölkənin müvafiq razılıqları əldə edilib. Görüşdə həmçinin Azərbaycan, İran və Türkiyə arasında elektrik enerjisində əməkdaşlığının perspektivlərinə də toxunulub. Bütün məsələlər üzrə təmasların intensiv şəkildə davam etdirilməsi məqsədəuyğun hesab edilib.